Allah onun başına mən ağırlıqda daş salsın. Haqqımda dedikleri özünə qismət olsun. Bunu Qaynarifoy açıqlamasında müğənni Manaf Ağayev qaraciyər sirozundan əziyyət çəkməsi ilə bağlı məlumata aydınlıq gətirərkən deyib. Müğənni son 3 ildə bir dəfə Moskvada olduğunu deyib. Mən bütün günü toydayım, nə vaxt baxsan da efirlərdəyim. Özüm də sağlamam, yaxşıyam, əlayım. Xəstə adam toy apara bilməz. 3 ildə mənim yolum bircə dəfə Moskvadan düşüb. O xəstəliklər onu deyənlərin özünə nəsib olsun, deyə o bildirib. Qeyd edək ki, müğənni Manaf Ağayevin qaraciyər sirozundan əziyyət çəkməsi ilə bağlı məlumat yayılıb. Bu səbəbdən də onun tez-tez Moskvaya gedib, orada müalicə aldığı deyilir. Bakıda özünə qəsd etməyə cəhd hadisəsi olub. 1973-cü il təvəllüdlü Mirzəyev Vüqar Ramizoğlu özünü dəniz kənarı Milli Park ərazisində dənizə ataraq özünü öldürmək istəyib. Hadisə yerinə gələn sulardan xilas etmə xidmətinin əməkdaşları onu batma təhlükəsindən xilas ediblər. Hazırda onun vəziyyəti qənaətbəxşdir.